Azərbaycan Milli Xalça Muzeyi uşaqların yay tətilini maraqlı və rəngarəng etmək üçün olduqca maraqlı, əyləncəli festival keçirir. Festival çərçivəsində muzeydə balaca ziyarətçilər üçün xalça kvesti, estafet yarışları təşkil olunacaq, kukla tamaşaları göstəriləcək. Yanımda isə festivalın əsas qəhrəmanları dayanıb, Tıxtıq xanım və Cırtdan. Adın nədir? Fidan. Fidan, Fidan nə qədər vaxtda hazırlaşırsan bu festival üçün? Hansı oyunda çıxış eləyəcəksən? Mən 10 gündə hazırlaşıram, yəni elə belə iş deyil. Mən sevinirəm ki, yəni burada iştirak edirəm. Yay tətilini bundan maraqlı keçir, yəqin eləmi? Bəli, çox maraqlıdır. Nə isə məşğul olam. Biz xalçalardan danışacağıq, uşaqlara maraqlı olsun deyə. Yəni onlar da xalçaları daha çox tanısın. Bəs sənin adın nədir? Əli. Əli neçə yaşın var? 12 yaşım var. Mən fəxr edirəm ki, mən burada jüriyəm. Yay tətilləri yaxşı keçdi. Bura düşməyim çox maraqlı oldu mənim üçün. Burada biz uşaqlar üçün xalçaları başa salacaq, atların deyəcəyi, yəni maraqlı olacaq hər şey. Həmçinin burada uşaqların hazırladığı milli geyimlər nümayiş olunacaq, həm də elə balaca modellərin təqdimatında. Bundan başqa uşaq əyləncə qruplarından ibarət musiqi və rəqs nömrələri də təşkil olunacaq. Uşaq Muzey Şöbəsi olaraq çox fikirləşdik və sağlam həyat, sağlam yaşa adı altında belə bir festival təşkil edirdik. Saat 2-dən başlayıb, saat 6-ya qədər davam edəcək. Festival uşaqlar üçün maraqlı olacaq bir proqram formasında təşkil olunmuşdur. Gələcək uşaqlar əvvəlcə idman formasında yarışlar təşkil olunub. Daha sonra uşaqlar üçün teatr tamaşası təşkil olunacaq. O da ekskursiyavatlarımız, hansı ki obrazlar, Tıxtıq xanım, Cırtdan tamaşalar göstərəcək uşaqlara. Bugün də davam edəcək festivala qatılmaq istəyənlər biletləri muzeyin kassalarından ala bilərlər. Bilurə Mikayla Şükür, Verdiyev, Telesəhər.